Ağstafa Regional Mədəniyyət İdarəsi, Tovuz rayon Aşıq Əsəd Rzayev adına Uşaq Musiqi Məktəbinin səs müəllimi Rüstəmov Orxan. Dərs keçirəcəyim uşaq Qasımov Nihatdır. Nihat birinci sinif şagirdidir. Nihat, salam. Dərsimizin adı nə idi? Ay qaşı gözü qara qız, xalq mahnısı. Mən oxuyuram, sən qulaq as, təkrar eləyərsən. Süzər bağ, yar gələr gəzər bağ. Bülbüllər süzər bağ, yar gələr gəzər bağ. Başlaya. Bir də. Dodağı gül qönçəsi açılsa bəzər bağın. Dodağı gül qönçəsi açılsa bəzər bağın. Başla. Bir də. Tellərini yandıra qız, ay qaşı gözü qara qız. Ey nə dərdimə çara qız, ay qaşı gözü qara qız. Başla.